təbii ki, Moskvadan qidalanan və qərb ölkələrində olan marksistlər, yəni Rusiyanın hakimiyyətinin dağılmamasını istəyənlər, yəni Rusiya dağılarsa yerində onlarla Kadyrovlar əmələ gələr ideyasının tərəfdarları sifarişli məqalələr yazdırırlar. Ukrayna silahlı qüvvələri iki istiqamətdən Kırım tərəfə irəliləyirlər. Bu fikirləri Kanal 13 nəfrində çıxışı zaman Ukrayna Zabitlər Birliyi Mərkəzi Nəzarət Təftiş Komissiyasının sədri İlhan Nuriyev bildirib. Qərb mətbuatında Rusiyanın dağılmasını istəməyən qüvvələr sifarişlə məqalələr yazırlar. Ukraynanın əşs hücumlarının alınmaması ilə bağlı yazılan yazılar doğru deyil, sifarişlə yazılıb deyə o əlavə edib. Baş verən bundan ibarətdir ki, Ukrayna silahlı qüvvələri iki istiqamətdə Kırım tərəfə, cənub istiqamətinə irəliləyirlər. Yəni bu faktdır. Təbii ki, Moskvadan qidalanan və qərb ölkələrində olan marksistlər, yəni Rusiyanın hakimiyyətinin dağılmamasını istəyənlər, yəni Rusiya dağılarsa yerində onlarla Kadyrovlar əmələ gələr ideyasının tərəfdarları sifarişli məqalələr yazdırırlar. Amma məsələn, bir günləri Amerikalı general Ben Hodges, yəni Amerikanın Avropadakı qoşunlarının keçmiş komandanı. Bayaq elə bir efirdən təxminən bir yarım saat, bir saat əvvəl məqaləsini oxudum ki, qərb mətbuatında Ukraynanın cüya əks hücum əməliyyatlarının cüya boğulması ilə bağlı, ləngiməsi ilə bağlı gedən məlumatlar yerində deyil, yalandır, sifarişlidir, tərəflidir. Mövzu bundan ibarətdir ki, Azov dənizi boyu Kırım'a gedən quru yol bağlanır, Rusiya silahlı qüvvələri iki yerə bölünür, yəni bir hissəsi qalır qərb tərəfdə, belə deyək, Kırım tərəfdə, o bir hissəsi də qalır Rostov tərəfdə, Donetsk vilayət tərəfdə və qüvvələr məhv edilir. Təbii ki, bu nə bir günün məsələsidir, nə bir həftənin, nə bir ayın, hətta nə bilim, bəlkə də payızın, qışın məsələsidir, amma Ukrayna tərəf bunu edəcəyinə heç kəs şübhə etməsin. Yəni bunu axıra qədər, son insanına qədər edəcəyinə şübhəz olmasın. Deməli, verilən silahların kəmiyyətinə uyğun olur. Məsələn, bir günləri CNN yazıb ki, Ağ Ev diqqətlə izləyir ki, körpünü vurmaq bəlkə heç lazım deyil. Siz əsas bu biz verdiyimiz şu bahalı raketlər var. Halbuki Amerika verməyib Patakamsları. O qərbdən aldığınız bir raketləri elə birbaşa rusların müharibədə tətbiq edir. Güya ki, körpü vurmaq müharibə deyil. Körpü vurmaq da müharibədir. Yəni bu mənada Ukrayna silahlı qüvvələri çox uğurlu əməliyyatlar həyata keçirirlər. Ukrayna silahlı qüvvələri operativ və strateji ehtiyatları döyüş meydanına gətiriblər. Şimalda, yəni Kupyansk istiqamətində döyüşlər daha ağırdır. Ukrayna üçün ağırdır. Çünki Rusiya tərəf istədiyi budur ki, orada 100 minlik bir kontingent yaradıblar. İstədikləri budur ki, Ukrayna tərəf bu cənub istiqamətindən, Zaporojye, Kherson istiqamətindən və Donetsk istiqamətindən qoşunları Xarkov, Lugansk vilayətləri, inzibati vilayətlərinin ərazisində gedən döyüşlərə cəlb etsinlər. Ukrayna da buna getmir. Hər halda silahlı qüvvələrimizin quru qoşunlar komandanı general polkovnik Aleksandr Sırski dünən sırağa gün Kupyansk istiqamətində, Kriminoy Svatova istiqamətində idi və bildirir ki, Ukrayna silahlı qüvvələri, orada olan Ukrayna silahlı qüvvələri düşmən tərəfin təziklərini davam gətirir və hətta əks həmlələrlə daha çox məhv edir.